sehvbendi müəyyən edin. Verilən cədvəldə eksogen qüvvə, prosesin adı və relief verilmişdir. 1. Yeraltı sular, karst, mağara. Bu doğru fikir olduğu üçün test tapşırığının cavabına uyğun gəlmir. Dalga, abraziya, duyun. Dalga eksogen qüvvə hesab olunsa da, abraziya onun prosesin adıdır. Duyun isə küləyin yaratdığı relief forması olduğu üçün bu yanlış cavabdır. Və ona görə də test tapşırığının cavabı B bəndi götürülür.